Süratli kimya kursumuza hoş geldiniz. Bugün hakkında danışmalı olduğumuz mevzu klordu. Klor mevzusu üzerine nezerden geçireceği alt başlıkları ekranda görürsünüz. İlk önce klorun tabiatta tapılması ve alınması ile başlamak isterdim. Gördüğünüz cedvelde klor terkibli mineralların formülleri ve onların adları verilmiştir. Natrium klorit galit mineralı, kalyum klorit silvin, natrium klorit, kalyum klorit silvinit ve burada kalyum klorit, magnezyum klorit ve 6 su birlikte karnalit mineralının terkibini tesvir edir. Klorun alınmasını iki grupta olan reaksiyonlar şeklinde nezerden geçirebiliriz. Önce laboratuvarda alınması ile sonra da sanayide alınma usullarıyla tanış olaq. Laboratuvarda kloru almak için klorit turşusuna mangan 4 oksidi ile təsir etmək olar. Bu, Carl Wilhelm Scheele tarafından klorun ilk defa istifadə olunan alınma usuluydu, yadımıza gelirse. Ve hemen reaksiya neticesinde klor, mangan, klorit, 2 klorit diye ve su emele gelir. Eyni şekilde kloru hidrojen kloridin başka güclü oksidleştiricilerle de oksidleşmesinden almak olar. Burada gördüğünüz gibi kalyum klorat götürülür, hidrojen kloridle karşı təsirde olur ve klor, kalyum klorid ve su emele gelir. Sanayide ise kloru daha çok elektrolizden alırlar. Bu elektroliz hem erintinin elektrolizi hem de suda məhlulun elektrolizi şeklinde aparılır. Ne zaman erinti, ne zaman suda məhlul elektrolizi aparılır? Bu da maraqlı bir sualdır. Eğer məqsəd natrium almaqdırsa, yəni xlor ikincili məhsul kimi alınırsa, bu zaman proses erintinin elektrolizi şeklinde aparılır. Yox, eğer esas məhsul xlordursa, yəni elə proses xlor almaq üçün aparılırsa veya hər hansı bir başka məhsul natrium xlorid ve hidrogen almaq üçün aparılırsa proses, bu zaman isə suda məhlulun elektrolizi aparılır. Yəni burada bilmək lazımdır ki, eğer aşağıdakı reaksiya ilə xlor almaq mümkündürsə, daha çox enerji sərf edən yuxarıdakı üsul niyə tətbiq olunsun? Növbəti slaydımızda klorun keşfi ve izotopları ile tanış oluruq. Bilməlisiniz ki, klor 1774-cü ildə İsveç alımı Carl Wilhelm Scheele tərəfindən keşf olunmuşdur. O, klorlu aşağıdakı göstərilmiş reaksiya nəticəsində almışdı. Bu reaksiyanı biz az önce de gösterdik. Burada gördüyünüz reaksiya məhz Scheele'nin kloru aldığı reaksiyadır. Daha sonra elementin adı onun rengine göre verilip bunu da bilmek lazımdır. Ve bir de klorun izotopları. Klorun esasen 25-75% iki, yani belə deyək, ümumi klor miqdarının 25%-ni təşkil edir klor 37 izotopu ve 75%-ni isə təşkil edir klor 35 izotopu. Gördüğünüz gibi bu şekilde tərkiblər de bu izotopların burada gösterilmiştir. İzotopları bir-birinden farklandıran cəhət onların neytronlarıydı. Klor 35'de 18 neytron, klor 37'de ise 20 neytron var. Bu da burada qeyd olunub. Ve hal-hazırda bizim dövri sistem cədvəlində klorun kütləsinin 35.5 olarak gösterilmesinin səbəbi də bu iki izotopun təbiətdə yayılma faizlərinə vurulub, toplanılıb sonra ölünməsiyle aldı olan bir nəticənin ora yazılmasıdır. Bunun hakkında da biz atomun quruluşunda ətraflı danışıb məlumat vermişdik. İndi isə klorun dövri sistemində mövqeyi ve atomun quruluşu ilə tanış olaq. Bu klordur. Gördüyünüz fragment bizim hal-hazırda hazırladığımız kimyəvi elementlərin dövri sistem cədvəlindən götürülmüş bir fragmentdir. Bizim cədvəlin hər bir xanası bu şəkildə informativ xanalardan ibarətdir. Burada xananın içərisində klorun sıra nömrəsini 17, atom kütləsini 35.45 görə bilirik və onun oksidləşmə dərəcələrini mənfi 1-dən müsbət 7-yə qədər oksidləşmə dərəcələri göstərə bilir. Bunu görürük. Elektronların təbəqələr üzrə paylanmasını 2-8-7 şəklində görürük. Kimyəvi simvolu xlordur, elmi adı xlorumdur və xlor olaraq Azərbaycan dilində yazılır. Və burada da kısa elektron formulu verilmişdir. 3s2-3p5 şəklində və qeyri metal olduğu da buradan görünür. Və burada bir başqa belə deyək, cədvəl var. Cədvəl demək, sxem deyək, infografik deyək. Bu infografikdə biz əsas xlorun yerini görürük. Burada yuxarıda küncdə görürsünüz xlorun harada yerləşdiyini. Və ondan sonra xlorun zəhərli olduğunu burada qeyd edirik. Və su işlənməsində, yəni suyun təmizlənməsində istifadə olunmasını göstərmişik. Və bir də polivinil xlorid kimi polimerlərin alınmasında da istifadə olunur. Bunu da qeyd etmişik. Növbəti slaytda xlorun fiziki xassələrinə baxılır. Xlor haqqında bilinməli olan məlumatlar onun, burada da görürsünüz xlor yeri gəlmişkən, sarımtıl yaşıl rəngdir, kəskin iyli olması, boğucu olması, havadan ağır olması və zəhərli olmasıdır.
Klor bir zamanlar hem de bu xüsusiyyətlərinə görə kimyəvi silah kimi istifadə olunurdu. Yəni, müharibə dövründə əsgərləri öldürmək üçün məhz klor qazı mühitə buraxılırdı. İndi isə kimyəvi xassələrinə başlayaq. Başlamadan öncə aşağıdakı qeydimizdən başlamaq istəyirəm. Karbon, azot və oksigen, üzr istəyirəm, xlorla birbaşa qarşılıqlı təsirdə olmur. Bunu bilmək lazımdır. Ondan sonra reaksiyalara başlayaq. Xlorun fosforla reaksiyası xlor çox olan və xlor az olan mühitdə ayrı reaksiyalar baş verir. Bilirsiniz, burada xlorun çox olduğu mühitdə fosfor 5 klorid, xlorun az olduğu mühitdə isə fosfor 3 klorid əmələ gəlir. Yəni P-xlor 5 və P-xlor 3 əmələ gəlmiş olur. Burada xlorun kükürtlə reaksiyasını görürsünüz və stibiumla reaksiyasını. Qeyd edək ki, xlorun stibiumla reaksiyası otaq temperaturunda gedir, yəni 20 dərəcə Celsius temperaturda. Bunu da bilmək lazımdır. Və metallardan demək olar ki, əksəriyyətilə xlorun reaksiyası var. Burada gördüyünüz kimi mislə və dəmirlə xlorun reaksiyası verilmişdir. Burada xlorun su ilə reaksiyası, bunu biz az öncə nəzərdən keçirdik. Dedik ki, xlor və brom su ilə reaksiyaya girir, oxşar şəkildə. Lakin dedik ki, florun su ilə reaksiyası başqa cürüydü. Onu öncəki videoda nəzərdən keçirmişdik. Maraqlı gəlsə və yadınızdan çıxıbsa o videonu açıb izləyə bilərsiniz. Və növbəti olaraq biz bu xlorun ağarıcı xüsusiyyətini izah etməyə çalışırıq. Deməli, xlor su ilə reaksiyaya girir, hidrogen xlorid və hipoxlorit turşusunu əmələ gətirir. Bu hipoxlorit turşusudur. Hipoxlorit turşusu davamsız olduğu üçün hidrogen xloridə və 2 ədəd atomar oksigenə parçalanır. Atomar oksigenlər təbii ki, iş görməyəcəklərsə mühitdə birləşib o ikini əmələ gətirirlər. Lakin iş görərkən onlar parçaların ağardılmasında, yəni həmin o boya maddələrinin komponentlərinin oksidləşdirilməsində, həmçinin bakteriyaların xarici qlafının da oksidləşdirilməsində iştirak edir. Ona görə həm ağardıcı, həm də dezinfeksiya edici rol oynayır. Məhz ona görə də biz xlor tərkibli iki daha başqa ağardıcı vasitədən istifadə edirik. Bunlardan biri Javel suyudur. Burada görürsünüz Javel suyunu. Digəri isə ağardıcı xlorlu əhəng və ya ağardıcı əhəngdir. Burada gördüyümüz kimi fərqi ondan ibarətdir ki, Javel suyunun alınmasında kalium hidroksidlə xlorun qarşılıqlı təsiri aparılır və ağardıcı əhəngdə isə sönmüş əhəng, yəni kalsium hidroksid və xlorun qarşılıqlı təsiri aparılır. Əslində bu reaksiyaların hər ikisində aktiv komponent yenə də hipoxlorit turşusunun duzlarıdır. Burada kalium hipoxlorit, burada isə kalsium hipoxlorit görürsünüz. Bunlar karbon qazı və suyun təsirindən hipoxlorit turşusunun özünə çevrilir və bu gördüyünüz hipoxlorit turşusuna, o da aşağıda gördüyümüz proses üzrə atomar oksigen əmələ gətirir və o da ağardıcı fəaliyyəti yerinə yetirir. Həmçinin dezinfeksiya edici fəaliyyəti. Burada qeyd eləyək ki, Javel suyu və xlorlu əhəng xlorlu suyun özünə nisbətən daha davamlıdırlar. Ona görə adətən onlardan daha geniş istifadə edirlər. Və həmin reaksiyanı əgər 100 dərəcə Celsius temperaturda aparmağa çalışsanız, məhsul başqa olur. Burada fikir verirsinizsə, perxlorat turşusunun kalium duzu əmələ gəlir və bu həmin o xüsusiyyəti göstərmir, yəni ağarcıq xüsusiyyət göstərmir. Ona görə də ağarcıq xüsusiyyət almaq üçün aşağı temperaturda Javel suyu alınmalıdır. Yüksək temperaturda alındığı zaman o artıq Javel suyunun xüsusiyyətlərini göstərmir. Burada bir də xlorun hidrogen yodid reaksiyası var. Bu təcrübəli bir reaksiya deyil. Bilirsiniz ki, halogenlərin biri digərini sıxışdırıb çıxara bilir. Daha aktiv halogen, daha pasiv halogeni duzunu da tərkibindən sıxışdırıb çıxarır. Həmçinin bu şəkildə hidrogenli birləşməsinin tərkibindən də sıxışdırıb çıxara bilir. Burada bir başqa reaksiya görürük. Burada fikir verirsinizsə, xlor bromu məhlulda oksidləşdirib. Broma fikir veririk. Burada dərəcəsi 0 idi. Burada isə 3, 2-yə vurduq 6, birinci çıxdıq 5, müsbət 5-ə qədər oksidləşdirib, xlor bunu təşkil edir, bromu oksidləşdirir. Özü isə reduksiya olunur. Burada 0-dır, burada da mənfi 1-dir. Deməli, reduksiya olunub özü. Növbəti slaydımızda biz xlorun tətbiqindən danışırıq. Xlorun tətbiqi deyərkən, ilk öncə hovuzların dezinfeksiyasını yadımıza salaq. Çünki hovuz dezinfeksiya edici o kapsullar əslində özlərindən xlor ayırırlar və hovuzu bu şəkildə dezinfeksiya edirlər. Bunu bilməliyik. Bundan başqa içməli suyun dezinfeksiyasında da xlordan istifadə olunur. Bunu da qeyd edək. Ümumiyyətlə, xlorun istifadəsinə gəldiyimiz zaman isə 30%-ə yaxın xlor, məhz polivinil xloridin alınmasına istifadə olunur. 24%-ə yaxını müxtəlif həlləyicilərin alınmasına tətbiq olunur. Üzvi birləşmələrin alınmasında 13% tətbiq olunur. Həmçinin PVC-ni buradan ayırırıq, çünki polivinil xlorid ayrı verilib. Digər üzvi birləşmələrin alınmasında 13%. Qeyri-üzvi birləşmələrin alınmasında yenə də 13% tətbiq olunur. Suyun
təmizlənməsində və ya zərərsizləşdirilməsində 5% xlor istifadə olunur və burada isə gördüyünüz kimi kağız sənayesində, kağız işləmədə də yenə 5% xlor tətbiq olunur. Xlorun qalan bütün tətbiq sahələri cəm olaraq 10% təşkil edir. Bu da bu şəkildə sxem oldu və xlorun tətbiq sahələrini daha əyani nəzərdən keçirdik. Və beləliklə bugünkü video çarxımız da burada başa çatdı. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.